Ötən həftə Azərbaycan Yüksəliş Partiyasının sədri Anar Əsədli Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə çağırılıb. Partiyanın mətbuat xidməti onun bandatdələ çağırılmasını təsdiqləsə də, hansı səbəbdən idarəyə dəvət olunduğu açıqlanmamışdı. Qafqazinfo xəbər verir ki, sosial şəbəkələrdə Anar Əsədlinin dələduzluq əməlləri ilə bağlı Daxili İşlər Nazirliyinə çağırıldığı iddia olunub. Bildirilir ki, o Əbülfəz Elçibəyin köməkçisi Oktay Qasımova küllü miqdarda dələduzluq edib. Onun Oktay Qasımovdan iş qurmaq adı ilə 150 min manat aldığı bildirilib. Məsələ ilə bağlı Oktay Qasımovla əlaqə saxlasaq da hazırda danışmaq istəmədiyini bildirib. O, Anar Əsədli tərəfindən dələduzluğa məruz qalması ilə bağlı iddiaları təsdiq və ya təkzib etməkdən imtina edib. Qeyd edək ki, Ay Partiya sədrinin Zəngilanın sabiq icra başçısı İlham Hüseynov və bir sıra digər şəxslərə qarşı dələduzluq etdiyi, hazırda şikayətlərlə bağlı Bandatdeldə araşdırmaların davam etdiyi bildirilir.